Azərbaycanda klinika çoxdur. Amma hansı klinikanı seçmək lazımdır? Bax elə bu məsələni məhz Kratonda axtarıb tapacaqsınız. Niyə? Çünki ən yaxşı laboratoriya, innovativ, ən geniş imkanları olan və peşəkar həkimləri ilə sizin xidmətinizdə ola biləcək klinika Kraton klinikasıdır. Hər şey məsələ burdan başlayır. Niyə? Deyəcəm. İlk olaraq sizi gülərüz, xoş münasibətlə koordinator qarşılayır. Övladlarınızın Down, autizm sindromundan, genetik xəstəliklərlə əziyyət çəkib çəkmədiyini bilmək istəyirsiniz. Xərçəng xəstəliyinin düzgün müalicəsini bilmək istəyirsiniz. Və digər mühüm analizlərinizin dəqiq diaqnozundan məlumatlı olmaq istəyirsinizsə, Kraton klinikasının ProN laboratoriyasına müraciət edin. Kraton klinikasının müasir avadanlıqlarla təchiz olunan cərrahiyyə zalı. Kraton klinikasının müasir tibbi avadanlıqlarla təchiz edilmiş fiziologiya və reabilitasiya şöbəsindəyik. Kraton klinikasında estetik cərrahiyyə, kardioloq, andrologiya, nevropatoloq və digər bütün sahələr üzrə siz ən yaxşı diaqnozla və doğru düzgün müalicəni əldə edə biləcəksiniz. Kraton klinikasına gəlin.